İndi gəlin sual verək. Yaxşı, Azərbaycanda neçə siyasi zümrə var? Və bu siyasi zümrələrin vətənimizə, millətimizə, keçmişimizə və gələcəyimizə təsiri nədən ibarətdir? Hə, Cəlil Məmmədquluzadənin anamın kitabı filan, bunu da kimə danışırım, onlar oxumayıblar axı. Yəni, onu hamısını qoyuram bir tərəfə. Bizim ədiblərin, mütəfəkkirlərin yazılar qoyuram bir tərəfə. Bugündən gəlin nə var ətrafda, onu sizə mən deyim. Siz orada like şarısını tıklayın ki, daha çox insan bizi eşitsin. Neçə siyasi zümrə var? Taxtabaş zümrəsi, yəni Rusiyadan gələn narrativləri burada səsləndirən, onları daha çox siz görürsünüz, çünki onlar televizyonları filanlara da buraxırlar və televizyonların içində də doludurlar onlar. Doludurlar, dolu. Təkcə siyasətçilər, politologlar deyir, adı şov proqramları var. Baxın, o gördüyünüz zaman əzilib üzülənlər var orada ya. Gördüyünüz o ədəbsizliyə bizim millətimizin qanına, damarına zəhəri vuran, ədəbsizliyə, əxlaqsızlığı zəhəri vuranlar onun üçün otaqda boşdur. Hamısı, həmən o Səddam Hüseynlə Rusiyada Medvedevin tərəfdarlarıdırlar. Hamısı. Hamısı, ya, yaxşı da neyləmə onları, bilsiniz də, bağda gönlünə bələdəm onları. İşləmişəm neçə illər onları, başa düşürsünüz. Ona görə mən kənarlaşdırırlar, biz necə? Hə, onlar bir odur, yəni, Simonyanın burada narrativi ilə mayalaq aşanlardır, bir. İkinci zümrə hansıdır? 5-6 ərəb sözü öyrənib burada, özünü bilməyən belə, dindari, şimdari, aləm, vələm, alhabiyyə, lataliyyə, mustaqlaqiyyə, əllətdən söz öyrədi burada. Güya ki, bu fasafi, həciyi, şümşümdür bu başa düşürsünüz. Aydan arayı sudan durudur bu. O da haradan gözləyir narrativi? Ya Tehrandan gözləyəcək narrativi? Düzdür, ya da ki, biraz ondan da o yana o tərəflərdən gözləyəcək də, ərəbcə oradan haradansa buna narrativ gələcək. Bir də odur zümrənin. Və onlar siz fikir verin. Turancı, üçüncü də bizik. Turancılar və türkçülər. Yəni, kimin? Əlibəy Hüseynzadənin. Bizim narrativimiz Əlibəy Hüseynzadədəndir, Üzeyir Hacıbəylidəndir, Əhməd Cavaddandır. Bizim narrativimiz oradandır. Başa düşürsünüz? Bizim narrativi oradan alırıq. Özümüzdən, öz qanımızdan, öz bilgə xaqanımızdan, ey böyük bizim işıqlı babamızdan. Bilgə, yəni bilikli. Və bu üç zümrə var Azərbaycanda. Başqası yoxdur. Fikirləşə bilərsiniz, əl varsa yazan, digər zümrə yoxdur. Liberallar bizim yanımızdadırlar. Çünki biz demokrasinin yanındayıq. Bu üç zümrə var. İndi sual verirəm sizə. Əgər bu taxtabaş zümrəsi, bu İrani cümcüm zümrəsi, bir də biz. Bunun hansı Azərbaycana xeyirlidir? Buna yəni, çox fikirləşmək lazımdır cavab vermək üçün. Bunun ikisi düşməndir də. Həmişə də tarix boyu düşmənini eləyirlər də bizə qarşı. Onlar Azərbaycanın müstəqilliyini onları səpdirir, əsəbləşirlər. Bizim uğurlarımız olar. İndi Ukraynanın uğuru bizim uğurumuzdur axı. Ona görə səpirlər, əsəbləşirlər. Niyə? O Rusiyanı dərin çəkir, bu da İranı dərin çəkir. Və fikir verin, onlar həmişə bir yerdədirlər bizə qarşı. Belə bir-biri ilə onlar konfrontasiyadırlar. Hətta o İranlı cümcüllər içində özləri də bir-birinə konfrontasiyadırlar. Biri, nə bilim, deyir, əlvi belə tutdun, düz eləmədin, o deyir, bığı düz qırxmadın, belə eləmədin, səhər-səhər duranda gələ sol tərəfə baxıydın, o deyir, səhər-səhər duranda gələ aşağı baxıydın, sonra ayaq yoluna girəndə gələ sağ ayağı irəli atıydın, sonra da əlvi belə tutaydın, belə, onlar öz aralarında, amma bizə qarşı, turançı və türkçü insanlara qarşı, onlar olsa birləşirlər. O dəqiqə fikir verin, orada yazılı komentlərdə oxusun, azlar, indi çox azalıblar deyənə, mən nümunələri az göstərə bilərəm sizə. Orada da bir yerdədirlər onlar. Niyə? Bəs indi yaxşı, bu üç zümrə varsa Azərbaycanda və onun ancaq biri Azərbaycan milləti üçün, Azərbaycan dövlətçiliyi üçün və bütün Turan üçün, bütün Türk dövlətlərinin gələcəyi üçün canından, qanından keçməyə hazırlığını da sübut eləyib. Yəni, Əhməd Cavad dediyi kimi, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz deyib də, Hüseyin Cavid də, həmən Mikail Müşfiq də, həmən Əli bəy Hüseynzadə də, həmən Məhəmməd Əmir Rəsulzadə və hamısı da öz canını qanını qurban edib bu millət üçün, hə, bu turançı zümrə. Onda necə olur ki, bu üç zümrə burada azad yaşayır, amma burada polemika gedir, demokrasidir deyənə danışırıq, amma onlar da güya vətənin tərəfini danışırlar, yox, qardaş, olay olmur axı. Bu işğalçının tərəfindədir, obrisi də, elə obrisi də işğalçının tərəfindədir. Bu da 7-ci əsrdə qəbul işğalıyıb, nədə fərqi var ki? Hələ indi də beynimizə məhv eləmək istəyir. Çünki oradan gəlir də əmrdə. Bəlkə mən səhv deyirəm, oradan gəlir də əmrdə. Düzənə kimi də gəlir, indi bəzən çalışırlar önünü saxlamağa, sağ olsunlar, xüsusi orqanlarımız, uğurlar da var. Bu necə olur, o Azərbaycanın kişilər əleyhinədir, onda biz qalmışıq kənarda, onlar qabağda gedirlər, necə olur o? Bax, sual verim, nətər olur o? Yönətimdə də olardılar. Nətər olur o? Yox, televiziyada da, radioda da, nə bilim, JEK-də də, hara gedirsən, onlar normal sayılır bu.
Sonra biz istəyirik ki, nəsə düzəlsin, da düzələ bilməz. Əkişlər, bir məmuru dəyişməklə, bir sistemi hətta dəyişməklə işin düzəlməyəcək. Biz beynimizin için dəyişməliyik. Beynimizin. Biz o Turancı Türkçə ideologiyası ilə yönətimdə olmalıyıq. Və onun əgər Turancı Türkçə ideologiyası yoxdursa, o yönətimdə ola bilməyəcək. O bizim əleyhimizə işləyəcək. Niyə? Çünki o üç zümrədir də, bu başqası yoxdur, ikisindən biri olacaq. Ya Taxtabaş zümrəsindən olacaq. Ya da İran hücumcundan olacaq da. Üçüncüsü, dördüncüsü yoxdur. Cəmi bu üç siyasi zümrə var. Hə, dördüncüsü var, tamamilə laqeyd olan, ki, ondan Allah göstərməsin, onu ümumiyyətlə qalsınlar qıraqda, yibilsin, yatsın, sonra da geçsin, daha indi efirədə, başqa şey deməyəcəm də, o yumbalam yatsın da. Amma bu üç zümrə siyasi zümrədir. Ancaq bunlar yönətə bilərlər. Bunun ikisi Azərbaycanın əleyhinədirsə, ancaq biri Azərbaycanın və millətimizin qayğısına qalacaqsa və canını ona fəda etməyə hazırdırsa, nətər olur onda onlar varlanırlar burada Turancılar şeydədir? Necə olur o? Də, ancaq o vaxtı biz cəmiyyətdə dəyişikliyi görə bilərik ki, həmən o Turancı insanlar Milli Məclisdə, bilmirəm məktəb direktorları, bilmirəm təhsil nazirliyində, televizyonda, başa düşürsünüz, səhiyyə idarələrində, bəli, bəli, orada da önəmlidir, bəli, orada bilirsiniz necə rüşvət var? Turancı rüşvət ala bilməz. Hüseyin Cavid'dən, Mikail Müşfiq'dən və Əhməd Cavad'dan narrativləri alan şəxsiyyət rüşvət ala bilməz. Onun rüşvəti o millətinin qalxınması və vüsətidir. Ona ən böyük neymət odur. Mal, para filan, onlar həyatda bizim ideyədə olan insanlar üçün ancaq rahatlıq üçün lazımdır. O qədər.